Azərbaycan Texniki Universitetinde Gələcəyi Mühəndisi 2 online olimpiyadası qaliblərinin mükafatlandırılması mərasimi keçirildi. Gələcəyi Mühəndisi 2 olimpiyadasında Azərbaycanın müxtəlif bölgələrindən 275 nəfər 11-ci sinif şagirdi iştirak edib. Olimpiyadanın keçirilməsində əsas məqsəd gənclər arasında mühəndis ixtisasına marağın artırılmasıdır. Uşaqlıqdan texniki fənlər olan marağımdan, valideynlərim tərəfindən və özüm öz istəyimlə birinci qrupa yönəlmişəm və bu fənlər olan marağımdan müəllimlərim tərəfindən Gələcək Mühəndisləri Olimpiyadasına qoşulmuşam. Sonra müsabiqədə iştirak etdim və bu yaxınlarda birinci olduğumu öyrəndim. Texniki fənlərə olan marağım lap balacalıqdan başlamışdı. Harca birinci sinifdə oxuyanda düz anam riyaziyyat informatika müəlliməsidir. Oradan görürdüm, marağım olurdu. Birinci mən də anam kimi riyaziyyat müəllimi olmaq istədim. Sonra gördüm ki, artıq potensialım daha yüksəyinə çatır, mühəndis ola bilərəm artıq. Buna görə də kimya mühəndisliyinə maraq saldım. Və onun sinifdə artıq hazırlıqlara başlayanda müəllimlərim daha da məni həvəsləndirdilər və sonra burada bu layihə qabağıma çıxdı, Gələcək Mühəndisi layihəsi qabağıma çıxdı və burada niyə də iştirak eləməyim dedim və iştirak elədim. Çox yaxşı iştirak elədim və ikinci yerə layiq görüldüm. Texniki fənlər həvəsimin əvvəl 5-ci sinifdən marağım var. Özüm də kompüter mühəndisi olmaq istəyirəm. Bu layihə qabağıma çıxanda və bu layihəyə qoşulmağa qərarı aldım və 3-cü yerə layiq gördüm. İştirakçılara fizika və riyaziyyat, kimya və informatika fənnindən 2 sual təqdim olunub. Olimpiyadanın nəticələri universitetin müəllimlərindən ibarət yaradılan işçi qrupu tərəfindən yoxlanılıb. Məqsədimiz bizim Azərbaycanın xüsusən o regionlarında olan orta məktəb şagirdləri arasında xüsusi olaraq yüksək texnologiyalara diqqət edən və yüksək baza bilikləri olan əsasən riyaziyyat, fizika və informatika fənnindən yüksək göstəriciləri olan bizim şagirdlərimizin seçilməsidir. Qeyd edək ki, birinci yerin qalibi Mingəçevir şəhərindən Səməd Vurğun adına 16 nömrəli məktəbin şagirdi Nurizadə Mədinə Rauf qızıdır. Sonda qaliblərə müxtəlif hədiyyələr və sertifikatlar təqdim olundu.